Salam dəyərli kitab sevərlər. Bu dəfə qarşınıza Xan Nəşriyyatının ən yeni Nobelçilər layihəsi çərçivəsində nəşr elətdirdiyi Müharibə Qadın Simalı deyil əsəri ilə gəlmişəm. Əsərin müəllifi Belarusiyalı yazıcı Svetlana Aleksandrovna Alekseyeviçdir. Yazıcı xanım məhz bu əsərinə görə 2015-ci ildə Nobel mükafatı alıb. Svetlana Alekseyeviçin əsərlərinin əsas mövzusunu müharibə təşkil edir. Lakin o bütün əsərlərində müharibəyə fərqli prizmadan yanaşıb. Qəhrəmanlıq dastanları yazmaq yerinə müharibənin qanlı və faciəvi üzünü göstərib. Belə cəsarətli çıxışları təbiidir ki, hökumətin narazılığına səbəb olurdu. 2000-ci ildə haqqında həbs qərarı çıxan yazıcı ölkəni tərk etmək məcburiyyətində qalaraq 10 il ərzində Almaniya, Fransa kimi ölkələrdə mühacir olaraq yaşayıb. Yalnız 2011-ci ildə ölkəsinə qayıda bilib. Müharibə qadın simalı deyil. Adından da bəlli olduğu kimi əsər müharibədən bəhs eləyir. İkinci Dünya Savaşından. Lakin bu dəfəki obrazlar ənənənin əksinə olaraq qadınlardır. Müharibədə iştirak etmiş, odun alovun içindən keçmiş, müharibənin dəhşətlərini bütün ağırlığı, bütün təfərrüatı ilə yaşamış və uzun zaman susmalı olmuş, danışmağa icazə verilməmiş, susturulmuş qadınlar. Zənnimcə bu, müharibədə qadın mövzulu ilk və hətta deyərdim ki, yeganə dolğun əsərdir. Yazıcı əsərinə qəhrəman olaraq seçdiyi müharibə qadınları ilə görüşlər keçirib. Onların həmin dövrdə yaşadığı duyğuları, dəhşətləri, qadın gözünün görməyə alışmadığı bütün vəhşilikləri öz dillərindən eşidib, eşitdiklərinə qələm alıb. Bu baxımdan əsərə sənədli kitab da demək olar. Sual ortaya çıxır. Müharibədə qadınlar hansı vəzifələrdə çalışıblar? Hansı yaşlardan başlayaraq səfərbərliyə alınıblar? Əsəri oxuduqca anlayırsan ki, onların böyük əksəriyyəti müharibəyə çox kiçik yaşlarda, 16 yaşında, özü də könüllü sürətdə gediblər. Bəziləri sevdiklərinin arxasından, bəziləri isə sırf vətənpərvərlik duyğularına görə. Müharibədə qadınlar ağlınıza gələ biləcək bütün vəzifələrdə çalışıblar. Başlanğıcda kişi əskərlər tərəfindən ironiya ilə qarşılansalar da, vaxt keçdikcə qarşı tərəfin nə qədər yanıldıqlarını göstərə biliblər. Çünki onlar öhdələrinə düşən işi layiqi ilə yerinə yetiriblər. Əsəri oxuyarkən bir çox məqamlarda sarsıldığımı, bəzi məqamlarda hətta qanımın donduğunu, nəfəsimin kəsildiyini xatırlayıram. Svetlana xanımın müsahibə götürdüyü qadınlardan biri ona belə deyir. Əgər hər şeyi dəqiqliklə təsvir etsən, bu, müharibə haqqında son kitab olacaq. Bəli, yazıcı hər şeyi ən ağrılı təfərrüatına, bütün dəhşətlərinə qədər təsvir edib. Amma nə 2-ci Dünya Müharibəsi sonuncu müharibə oldu, nə də bu əsər müharibə haqda yazılan son kitab. Svetlana Aleksandrovna yazdığı əsəri belə xarakterizə edir. Mən hislərin əhvalatı haqqında yazıram. Ruhun əhvalatı. Dövlətin və müharibənin əhvalatı və qəhrəmanların tərcümə-i halı haqqında deyil. Bu sadəcə həyatdan qoparılaraq möhtəşəm bir hadisənin dərinliyinə tullanılmış balaca adamın əhvalatıdır. Böyük tarixə sıçrayışın. Pafoslu fikirlərdən uzaq olmaq və müharibənin bütün simasızlaşmış simasını görmək istəyirsinizsə, siz də bu əsəri mütləq oxuyun. Vaşa vayna strašna. Почему вас нет героев? Героев я не искала. Я писала историю через рассказ никем не замеченного ее свидетеля и участника.